üstündən keçib, deməli Rusiya ilə Gültəcə Xanım, Rusya maraqlarını siz nə danışırsınız? Əgər Türkiyədə hakim əsas millət, dövlət öz xalqının bilirsiniz ki, bəli, rifahıdır. Bəli. Doğru mu? Atatürk'ün də vəsiyyəti budur. Əgər Türkiyədəki olan hakimiyyət, mən dedim axı bu indiki hakimiyyət ömür boyu orada əyləşməyəcək. Türkiyədəki hakimiyyət görsə ki, Türkiyənin üzərindən Rusiyanın bütün qazı, nefti, həm də Türkmenistan, Qazaxıstanla bir yerdə gəlib Nabukodan 20% keçəcək, indi 100% gəlib keçəcək və Türkiyəyə milyardlar, trilyonlar axacaq. O öz fikrini sizcə dəyişməyə bilər mi? Birincisi, Rusiya vəziyyət düzələndən sonra Rusiya niyə bütün neftini, qazını Gürcüstan üzərindən axıtsın ki? Rusiya Avropa ilə münasibətləri düzələndən sonra elə bir götürür. Mən hipotetik deyirəm də. Şimal axını indi sanksiyalar altına düşüb, cəmi 140 kilometr çəkilməmiş hissəsi qalıb. İndi işləmir, çünki Rusiya özünü normal aparmır. Rusiya avtoritarizmin dayağıdır. Doğru. Rusiya bütün dünyaya avtoritarizmin ekspansiyası ilə məşğuldur. Ya ideoloji ekspansiya, hərbi ekspansiyada məşğuldur, Rusiyanı cəzalandırırlar. Amma sabah Rusiya normal bir dövlətə çevriləcək ki, mən əminəm ki, bu yaxın 10 illikdə biz bunun şahidi olacaq. Onda bəlkə də tez, onu bilmək olmaz. Bəlkə də tez hətta. Niyə Ruslar həmin o şimal axınının yerdə qalan 140 kilometrini çəkib, Almaniyanı bütövlükdə o qazdan tamamilə rahat bir şəkildə təmin etməsinlər? Türkiyənin rolu ola bilər. Türkiyənin, niyə başqa... Rusiyanın imkanları genişdir. Ukrayna üzərindən Avropaya neftlərini qazanır. Yəni siz inkar edirsiniz bunu. Mən bunu həm də ona görə inkar edirəm. Birincisi, Rusiya demokratikləşəndən sonra onun bütün ölkələrinə münasibəti yaxşılaşacaq. Azərbaycanla da, Avropa ilə də onun gəlib bir Gürcüstan üzərinə keçməyə zərurəti qalmayacaq. Biz bilmirik onu. Gültəcək xanım, Rusiya neçə dəfə tarixdə demokratikləşib, sonra da yenə imperiya çevrilib. Biz elə bilmirik ki, Navalny olmasın da, Dutkin olsun, Şapaklak olsun gəlsin oraya. Dünyada razılaşarsınız ki, avtoritarizmin sonu yaxınlaşmaqdadır. Bir formasiya olaraq, bir idarə etmə modeli olaraq, bir ictimai siyasi fenomen olaraq avtoritarizmin sonuna yaxınlaşmışıq. Kim qalıb ki? Barmaqla sayılacaq ölkələr qalıb. Və o ölkələrdən biri Rusiyadır, biri İrandır, yarımcan vəziyyətdədir artıq. Şimalı Koreyada ona bir izqoy kimi, axmaq bir idarə etmə kimi baxırlar. Ən axırda yəqin ondan məşğul olacaqlar. Çünki nüvə silahı var. Vaxtı ilə o, necə deyələr, səhvi buraxıblar, ona nüvə silahını əldə etmək imkanı verirlər. Təbii ki, Rusiya bunu edib. Yerdə qalan hansı ölkələr var? Çin. Ya, təbii, bax, indi ona gəlirəm. Sizin sualınızın cavabı. Səudiyyə Ərəbistanı. Tamamilə. Həmən Pakistan. Səudiyyə Ərəbistanı. Və s. Xırda-xırda var. Saysa Venezuela'dan tutmuş Kuba kimi. Bax, bölgədə güclü ölkələr. Çin, Pakistan, Hindistan. Hindistan zaten Amerika Birləşmiş Ştatlarından qərbində normal münasibətləri var. Hindistan avtoritar deyil ki. Hindistan demokratik ölkədir. Bəli, demokratik ölkədir. Pakistan özündə azad seçkisi var. Pakistanın məhkəməsi var və s. Yox, İngilislər orada gözəl, mükəmməl bir məhkəmə sistemi qurublar. Hindistanda olduğu kimi Pakistanda da. Və nə qədər nöqsanları olsa da məhkəməsi olan ölkə hörmətə layiq bir ölkədir. İndi o Çin məsələsinə gəlirik. Hal-hazırda dünya çox qlobal bir qarşı durmaya hazırlaşır. O Rusiya boş məsələdir, bu ikinci dərəcəli məsələdir. Rusiyanı qısa bir zamanda Amerika həll eləyəcək. Əsas Amerikanın hədəfi Çindir. Çinin öhdəsindən gəlməkdir. Çünki Çin həqiqətən fərqli bir sivilizasiyadır və mən qorxuram düşünəndə ki, o dünyaya, dünya hegemonluğu dünyaya nələr gətirə bilər, nələr verə bilər. Və Amerika da bunu hesablayır və Amerikanın hesablamalarına görə 10-15 il arasında əgər Çinin indiki iqtisadi sürəti qalacaqsa, 15 ildən sonra o Amerikanın iqtisadi sürəti artımını keçə bilər. İndi bilirsiniz, Çin daha irəlidədir Amerika ilə. Amerikanın COVID çox geri saldı, Çin isə tez bir zamanda bunun öhdəsindən gəldi. Çünki avtoritar dövlətdə sərt tədbirlər həyata keçirdi. Amerikada demokratiyadır, bunu eləyə bilmədi. Və ona görə də COVID çox yayıldı. Həm də Trumpın burada, necə deyilər, başı pozuqluğu oldu, məsuliyyətsizliyi oldu. Nəysə, mövzunu keçirəm, xırdalamaq istəmirəm. Deməli, 10-15 ildə ərzində iqtisadiyyatı, Çinin iqtisadiyyatı Amerikanın iqtisadiyyatını ötəcək. 30 il ərzində isə daha təhlükəli bir hadisə baş verəcək, hərbi baxımdan Amerikanı üstələyə bilər. Yəni, Çinin qarşısına qoyduğu hədəf yaxın 30 ildə hərbi baxımdan Amerika Birləşmiş Ştatlarından önə keçməkdir və Çin hətta bu qarşısına hədəfi qoymasaydı belə, elan etməsəydi belə, dünyanın bütün ağılları, o think tankləri Amerikadadır, o Amerikadadırlar. Onlar anlayırlar ki, o dünyanın ən gözəl universitetləri, elm ocaqları oradadır. Onlar başa düşürlər ki, bu iqtisadi nəzəriyyədə, yəni dövlət nəzəriyyəsində qəbul olmuş bir həqiqətdir. Yəni avtoritar rejimlərin lideri Çindir, Rusiya deyil. Qəbul olmuş həqiqətdir ki, bir ölkənin başqa ölkə üzərində dominantlığı, iqtisadi dominantlığı 15-20 ilə maksimum hərbi dominantlığa çevrilir. Yəni, bugün Çin tutam ki, Amerikadan geri ola bilər, amma əgər o 10 il müddətin, 15 il müddətində iqtisadi baxımdan üstünlüyü əldə edəcəksə, növbəti 15 ildə hərbi baxımdan da Amerikanın önə keçəcək. Bu isə çox təhlükəlidir Amerika üçün. Amerika bölgəyə girməlidir və Amerika bölgəyə
Kimdən girməlidir? Çinin qarşısını kimdən almalıdır? Turanla girməlidir. Tamamilə doğrudur. Doğru. İki faktor. Rusiya və Turan. Rusiya və Turan. Rusiyaya qərbi münasibəti çox yaxşıdır. Rus xalqına, Rus dövlətinə. Sivilizasiyadır da dünyanın ən mədəni xalqlarından biridir. Siz deyəni, siz verdiyiniz prognozu gürcülər də bilirlər. Bəli. Və onlar da bunu orada prognozlaşdırırlar. Ona görə də, ona görə də gürcülər, görürsüz Türkiyədə necə sıx münasibətlər qurublar. Uzun müddətdə biz indi öz qardaşımızla deməli şəxsiyyət vəsiqəsi ilə onlar bizdən əvvəl. Onlar neçə ildir Türkiyə gedəndə heç pasporta ehtiyac yoxdur ki, rahat gedirlər, gəlirlər, hər cür əlaqələr qururlar. Bunu düşünürlər perspektivlər. Hətta Paşinyan, Paşinyan niyə durub durub müharibənin gedişindeyi? Adam baxır, müharibə gedir, ermənilər ölür. Özə bilirsiz, bizim 3000 şəhidimiz var. Allah rəhmət eləsin. Biz 50 milyonluq xalqı hələ Türkiyədə bir yerdə Türkiyənin Azərbaycanı üst-üstə götürəndə 150 milyonluq gəlib xalq oluruq az qala. Yəni Orta Asiyana götürsək biz gəlib 300 milyon oluruq. Nə qədər oluruq? Yəni ermənilər bütün dünyada cəmi 10 milyon erməni var. 10 milyon erməni 10 min deməli gəncini rəsmən orada qurban verdi Qarabağda. Belə bir vaxtda Paşinyan durub Təhlükəsizlik Şurasının iclasında deyir ki, Ermənistanın gələcəyi Azərbaycanla və Türkiyə ilə əməkdaşlıqdan asılıdır. Normal münasibətlərin bərpa olmasından asılıdır. Çünki adam başa düşür. Adamın heç olmasa, nədən olmasa da coğrafiya haqqında təsəvvürləri var. Ermənistandır, yaxşı sağı Azərbaycan, solu Türkiyə, cənubi Qüzey Azərbaycan. Sən düşmüsən türklərin arasına. Turandan qorxublar. Sən burada nə edə bilərsən? İndi o bayaq dediyim məsələ. Bax, fikir verdiniz, Ağ Evin son bəyanatı. Blinken də dəfələrlə deyib, Ağ Evin saytında var. Bir həftə bundan əvvəl paylaşılıb. Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının yaxınlaşması. Yeni format yaranır. Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Brexitdən sonra ayrılır. Amerika yenidən qayıdır. Bəli, yenidən qayıdır. America is back. Deməli, Trump deyir də America is first, bu deyir America is back. Nəysə, istənilən halda biz sevinirik onun qayıtmasına. Deməli, onların Biden'la Avropa Birliyinin sammiti oldu bu yaxınlarda, deməli, onlayn formatda. Ondan sonra da Ağ Ev bir press release paylaşdı, bir məramnamə paylaşdı. Orada deyir, Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının iki düşməni var hal-hazırda, elan edirlər, bunu düşmən adlandırırlar. Çin və Rusiya, əslində Rusiya düşmən deyil, Putin rejimi düşmən. Rəqib deyirlər onlar. Bəli, Rusiya sivil bir xalqdır, sivil bir mədəni bir millətdir. Onu sadəcə olaraq o xilas etmək lazımdır. Bir ovuc quldurların əlinə xilas etmək lazımdır ki, o da yazıqdır, zülüm çəkir. Stalin elə sındırıb ki, ayağa qalxa bilmir. Bəli, ayağa qalxa bilmir. Əslində hamısı inqilabçı xalq olublar vaxtı. Əlbəttə, Stalin, və bəşəriyyətə nə bu da böyük töhfələr vermiş xalqdır. İstər mədəniyyətdə, istər elmdə, kifayət qədər ciddi potensialı olan xalqdır. Və nə qədər o hakimiyyətin işğalçı belə ekspansiya siyasəti olsa da mahiyyət etibarilə şəbiniz xalq deyil. Türkiyə açıq danışır ki, bizim üçün Bulqakovsuz həyat yoxdur, Qubilovsuz həyat yoxdur. Doğru mu? Yox, indi obyektiv deyək də Kamran bəy, mən hərdən özümə fikirləşirəm, deyirəm, açığını deyim, bəlkə də bu biraz siyasətçi bu fikir səsləndirməməlidir, amma burada bir səmimi, bir ziyalı olaraq söhbət edirəm də, mən fikirləşirəm ki, kaş o zaman Azərbaycan bütövlükdə Rusiyaya keçərdi, indi biz bütövlükdə azad olmuşduq. Biz Rusiyadan qopa bildik. Biz Rusiyadan qopa bildik, amma İrandan qopa bilmirik axı. İrandan qopa bilmirik. Gürtəki xan, mən sizlə bütün günü söhbət edərəm, inanın. Bizim 55 dəqiqədir proqramımız var, amma biz axı 1 saat 10 dəqiqədir danışırıq. Sözümü bir kəlmə ilə yetinləşdirəm. Deməli, üzr istəyirəm, çox-çox üzr istəyirəm, sözüm yarımçıq qaldı. Deməli, Rusiyanı plan belədir. Həmin o məramnamədə iki düşmən var, Rusiya, Çin. Əsas düşmən Çindir, təbii ki, Rusiyanı demokratikləşmək istəyirlər. Və bu problemləri, bu çağırışların öhdəsindən gəlmək üçün Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının əməkdaşlığının ünvanları. İlk növbədə harada əməkdaşlıq edəcəklər? Birinci hədəf Türkiyə. İkinci hədəf Cənubi Qafqaz, üçüncü Şərqi Avropa, dördüncü Balkanlar. Yəni, bir də Türkiyə gəlir, Türkiyə vasitəsilə Azərbaycana girirlər. Azərbaycanda Türkiyə hakim mütləqdir, söz sahibidir. Burada Türkiyə olan yerdə heç bir başqa ikinci sözə yer yoxdur. Və Azərbaycanı əldə edəndən sonra onsuz da gürcülər qərbi yönümlüdür, onsuz da ermənilər qərbə can atır. Bütövlükdə Cənubi Qafqaz həmin alyansın bir hissəsinə çevrilir və artıq türklər, bilirsiniz, Türkiyə deyəndə hamımız türklərik, bizim türkəli qardaşlarımız. O qədər, onlar strateji düşünürlər. Onlar artıq Özbəkistanda, Qazaxıstanda hərbi ordu qururlar, hərbi təlimlər keçirirlər. Faktiki olaraq Türkiyə qədər Orta Asiyada nüfuz sahibi olmağa şanslı olan ikinci bir dövlət yoxdur. Doğru. Və o türk zolağının bugün yaranması, o təkcə bizim arzumuz deyil, bizim təkcə mavi arzumuz deyil. Bu, bütün dünyanın bəşəriyyəti Çin ekspansiyasından xilas edə biləcək. Şükür Allah ki, Anglo-Saxların da son dönəmində. Bəli, onlar da buna çox sıcaq yanaşdıqları üçün Türkiyədən indi necə deyirlər, 4 əlli yapışıblar və hər fürsətdə
əlbəttə Türkiyə ilə yaxınlaşmalıyıq, Türkiyə ilə birləşməliyik, Türkiyə yenidən bizlə bir cərgədə olmalıdır və Türkiyənin dəyəri artır. Cənubi Qafqazın dəyəri artır və bundan sonra da sıra Orta Asiyadır və təbii ki Çin problemini həll etmək üçün üstə Türk zolağı, ondan da sonra Rusiya. Rusiya indi Çinlə özünü çox yaxşı göstərə bilər. Rusiya Amerikadan çox maraqlıdır Çin. Yox, Çin artıq İranla müqavilə bağladı, bilirsiniz. 400 milyon milyardlıq müqavilə bağladı. Nefti qazı oradan alacaq, Rusiyanın nefti qazı gəlin içində qalacaq. Vəziyyət tamamilə dəyişdi. İranın özünün perspektivləri ilə bağlı mən bir şey deyim sizə. Mən əminəm ki, biz yaxın zamanda İranın parçalanmasını demirəm, amma ən azı biz yaxın zamanda biz İranda İranın federallaşmasını görəcəyik və İranda Azərbaycan kimliyinin, Türk kimliyinin tanınmasını görəcəyik. Məktəblərimiz açılacaq inşallah. Bəli, universitetlər, evlatlarımız öz dilimizi oxuyacaqlar. Bəli, tamamilə doğru. Biz onu görəcəyik. Təşəkkür edirik Gültəkin xanım, təşəkkür edirik sizə. Çox şad olun.